Bugün Neftçi Azərbaycan Premier Ligasında növbəti maçına çıxacaq. 5-ci tur çərçivəsində Flagman Baksel Arenada Sumqayıtı sınağa çəkəcək. Saat 20:30-da start götürəcək qarşılaşmanın baş hakimi Kamal Umudlu olacaq. Ona bu işdə Rəhman İmami və Vüsal Məmmədov kömək edəcəklər. 4-cü hakim funksiyasını isə Tural Qurbanov yerinə yetirəcək. Neftçinin 16 yaşlardan ibarət komandası mövsümdə ilk rəsmi oyununa çıxıb. Asif Ramazanovun yetirmələri ilk turda Kəpəzdən olan həmyaşıtları ilə üz-üzə gəlib. Türk Hava Yolları Futbol Mərkəzinin 4-cü stadionunda baş tutan qarşılaşmada Ağqaralar 2-1 hesablı qələbəyə sevinib. Qeyd edək ki, komandamızın heyətində Tariyel Fərzəliyev və Mirəli Hüseynov fərqləniblər. Neftçi ilə müqaviləsində qarşılıqlı razılaşma əsasında xitam verilən Mirabdulla Abbasovun yeni komandası müəyyənləşib. 27 yaşlı forward bundan sonra Səbail Nuğurlar üçün çalışacaq.